70 nəfər, 80 nəfər olar. O tərəfə baxın. Olmaz mı ki, siz şəffaflıq üçün deyirsiniz ki, baxın, buletin doludur. Biz qeyd eləmişik. Hələ olmuyor bax, qardaşım. Olmur, bir dənə, mənim bir dənə. Biz ən azı yarım saatdır burada, bir nəfər gəlib səs vermiyor hələ. Bir dəqiqə qardaş, bəs bir nəfər daha Seçilməli. Saat neçədə gəlir? Qardaşlar hamısı müəllimdə olur. Sən məni təhqir edirsən. Çəkdi, hoş gəldin. Sizə sual verirəm ki, neçə nəfər gəlir bu yerdə? Biz hələ bilmirik siyahımızda saymağı bizə axşam verilir. Bu seçki müşahidəsi kimdir burada? Əmək məcəlləsi var. Siz, salam. Seçkini nə zamandan bəri müşahidə edirsiniz? Başlayamadı. Aha. Təxminən neçə nəfər gəlib? Siz qeydiyyat almışsınız mı? Ən azından bir siyah olaraq yazmışsınız rəqəm olaraq ki, neçə nəfər gəlib? Çəkdiniz, qeydiyyat. Biz qovursunuz siz. Biz axşama kimi bəlkə oturacaq burada. Mən o sütürəm burada oturam axşama kimi, olmaz. Xoş gəlmişsiniz. Gedirsiniz, gedin. Həm deyirsiniz, xoş gəlmişsiniz, həm deyirsiniz, gedin. Ay bala, sizin indi çox şeyləri müdaxilə eləməyi... Ha, nəyi müdaxilə eləyə biz? Biz öz işimizi görürüz. Siz öz işinizi görürsünüz, biz də öz işimizi. Xan, səhər tezənə deyirsiniz ki, bəs müşahidə aparırıq. Bəs siyahıya almışsınızmı, neçə nəfər gəlib? Əlbizdə bir fakt varmı ki, çünki bu qutu açılanda sizin əlbizdəki seçici siyasi ilə neçə nəfərlə? Ama yəni, axşam qərar veriləcək, nə tez onu bilmək istəyirsiniz ki? Sələrin xayiş edir, bura gələndə yaxşı öyrənir ki, mən sizə sənət göstərimi... Aydın, ama hər kəsin qarşısındakı və yələ alaqa qalır. Mənim də öz təlimatım var, sizə öz təlimatınız. Yaxşı, bizi nə polislə hədəliyirdi, sansı ki, seçki vaxtında video görüntüləri var da polis çağıracam demişdi. Necə mane olmuşuq sizə? Mən məcburiyyət qarşısına qalacaq. Sizə necə mane olur, onu indi? İndi əyləşin orada. Əyləşin, oturun, baxın da. Yox, biz neyini sizə? Biz çəkişimizə indi, işimizi görürük. Ay oğlan, keçin ora, stol var. Siyahi alanınız var. Kimlər gəlib, kimlər qeydiyyatdan keçib. Siz nömrələrmisiniz? Müşahidə eləmişsiniz də, müşahidədə. Sənədinizi göstərə bilərsiniz ki, o sənəddə göstərilir ki, müşahidə eləmişsiniz 400 nəfər keçib, misal üçün. Var orada. Sənədi mənə təqdim eləyərdiniz də. Əlinizdə nömrələri olur ki, misal üçün, 0-dan 300-ə kimi yazılır tutalım. 0-dan 300-ə kimi yazılır və 0-dan 300-ə kimi x ilə. Mən də müşahidəçidən soruşuram da, müstəqil insandır. Siyahı sizə niyə verilməyib? Hər hansısa bir seçki pozuntusu ilə rastlaşmışsınız? Müşahidəçilər axı heç nə bilmirlər. Müşahidəçilərdən nə soruşaq? Bax, müşahidəçilər burada durublar. Biz sualımıza cavab vermirik. Bax, vətəndaşlar da gəlmir. Boşluqdur. Zəhmət olmasa, göstərə... Zəhmət olmasa, zəhmət olmasa, göstərə bilərsinizmi neçə nəfər gəlib, bax, o qeydiyyatdan keçib burada. O siyahını göstərə bilərsiniz, bu netin doludur çünki burada. Siyah bir yerdə olmur ki, dörd yerdə siyah. Kim üçün icazənizi bizə verir? Biz icazəni almaq. Xanım, ben sizə vəsilə təqdim elədim. Siz mənə mane olursa. Seçki məntəqəsinə polis girə bilər. Xeyr. Polisə necədən girişsiniz? Siz niyə bizim... Yox, öz işin görməlidir. Siz bizim işimizi pozursunuz, mani olursunuz. Siz təqdim etmirsiniz bizə. Xanım, sizə vəsqəni təqdim etmirsiniz. Vəsqəni təqdim edirsiniz. Siz çəkiliş haqqında icazəniz var. Çəkiliş haqqında icazə harada yazılıb, xanım? Yox. Bir dənə biz onu izah edəyim, biz sizə deyərik, problem yoxdur. Bax, mən bir neçə pozuntu ilə qarşılaşmışam. Burada seçki qutusunda eni çox yekədir. Və burada, misal üçün, bülten atmaq olar. Sizə kim cəzə veriyor bu boyda qutunu çəkə bilərsiniz? Çəkə bilməzsiniz axı. Niyə çəkə bilmirik? Sizə təlimatı pozmayın da. Hansı təlimatı pozuruq? Hansı maddən tutur? Hal-hazırda saat 12.54-dür. Bəli. Neçə nəfər iştirak edib seçkilər? Hardasa 210 nəfər, 5 nəfər var. Orada çoxlu sayda bülten var. Demək olar ki, qutunun biri dolu. Dolmuyor.